kişi xeylağı ac olanda əsəb olur. Bu yemək vaxtı vaxtında olmalıdır. Xanımın kişiyə olan nəvazişi, hörməti və mən o mətbəxtdən keçir. Ac qarını sevmək də çətin olurdu. Bilsiniz, o yumruq bəzən masanın üstünə vurulmalıdır, inanın mən. Təkcə yeməyə görə yox. O yumruq olmalıdır. Bax, almanı soymağa biraz çətin olacaq. Hop! Heç çox mən dediyim gibi ki, belə alma soyarlar. Alma doğramama baxanda mesela, güləcəklər, mən əminəm ona. Kulinariyanın axı niyə rəhbərliyinə gedəsən? Ora eksperiment yeri deyil axı. Orxan Fikrətoğlundan gözləməzdim onu. Adam öz işi ilə məşğul olmalıdır. Axı çolpa yemək deyil axı, quşdur, quş. Can Dəli TV Müsavat izləyiciləri, Tanımışlar Mətbəxtə rubrikası növbəti yayını sizə təqdim edirik. Bu dəfə qonağımız siyasi şərhləri ilə tanınan məşhur teleparıcımız Kamran Həsənlidir. Burada da bir uğurlu olacaqmı görək? Çətin, çox çətin. Mən mətbəxtə uğurlu olmalıyım ama yəni çalışarıq. Xoş gördük, xoş gördük. Çox sağ olun. Kamran bəy, bu günləri nə hazırlayacağıq? Mən meyvə salatı hazırlaya bilərəm burada. Aha. Çünki belə açıq deyim ki, yemək pişirməklə çox da məşğul olan adam deyirəm evdə uşaqlıqdan ki, anam həmişə pişirib yeməyi, sonra da evlənəndən sonra həyat yoldaşım pişirib yeməyi. Düz bəzi yeməklər var ki, mən xoşlayıram özüm pişirməyi, dostlar olanda bir yerdə. Ona müəyyən azuqələr lazımdır, Azərbaycan mətbəxinə aid olan yemək deyir. Amma dadlı yeməkdir mən sizə deyim. Maraqlıdır. Hətta çaxırın əflənlə qarışdırılır o. Adı, önəmli deyil adı mən sizə deyim. Çünki onu bir də bir İspanyada olanda öyrənmişdim o yeməyi. Özüm də onlardan da yaxşı pişirirəm onu. Amma çox nadir hallarda. Belə də daha həvəsi gələndə pişirirəm. Amma belə meyvə salatı yaxşıdır. Yaydır, indi hissidir. Nə qədər çox meyvə isə bizim həm vətənlərimiz o qədər yaxşıdır. Əsasən də xanımlara tövsiyə edirəm daha çox meyvə yeməyi. Çünki axşam çağırır mən görmüşəm ki, belə çoxlu yeməklə, sonra da pəhrizdən danışırlar, daha çox belə fikir vermişəm. Və deyirlər ki, o özləri deyirlər, ən yaxşı axşam yeməyi meyvədir. Düzdür, sözdə. İndi işdə biz başlayacağıq meyvədən salat düzətməyə. Bəli, buyurun, başlayalım onda. Başlayaq. Hop! Başı yoxdur, görürsünüz. Asta-asta bunu belə... Bəzi millətvəkilləri deyirlər ki, hələ nübar eləməyiblər meyvələrdən. Siz necə, hansı meyvəli hələ dadmamısınız? Valla meyvə doğrudan bahadır. O da mənə demişdi, o millətvəkili onu. Əslində, onu demək istəyirdi. Herhalde pis niyyətlə yox, istəyib desin ki, gilas bahadır da, ala bilmirik. Daha cəsarətli, daha belə açıq danışmağı daha yaxşı olardı. Çünki parlamentdə oturanların işi danışmaqdır. İnsanlar onu qəbul eləmədilər və böyük tənqidə məruz qaldı. Mənə qalırsa, mən də elə belə də o gilasdan, çiyələkdən, deyək ki, nə vardı mövsüm meyvələrindən alıb yeməyə bacarırıq. Çox təəssüf ki, şeyə gecikdim, xartuta gecikdim. Vəssalam. Bax, mən o boyda armutdan çıxartdığım gördünüz. Kamran bəy, ümumiyyətlə, kişilərin mətbəxə keçməsini, mətbəxdə iş görməsini necə baxırsınız? Kişilərin əl qabiliyyəti hər tərəfdə yəni yaxşıdır. İstərsə rəssamlıqda olsun, siz bəstəkarlıqda olsun, istəyirsiniz alimlərin arasında. Görürsünüz, qadınlar azdır da böyük bəstəkarların arasında. Yəni bu mətbəxdə də, mətbəx deyəndə yemək bişirməkdə də bəşhur kulinarlar, Olivier'dən tutmuş karemə qədər. Bunlar hamısı kişilərdir. Bunların improvizasiyası daha güclüdür. Onun üçün də maraqlı yeməkləri ixtira ediblər. Amma kişinin üzərinə düşən yük o qədər ağırdır ki cəmiyyətdə. Sadəcə mümkün olmur o. Çünki işdə güclü olursan, evdə daha çox qadınlar atababadan belə gəlib. Təkcə Azərbaycanda deyir bu, amma Azərbaycanda daha dərin ənənələri var da bunun. Qadınlar xoraya pişirirlər. İndi mən güman eləmirəm ki, biz kişilər qadınlar kimi dolma pişirə bilək də, düzdür, deyib, görsün, bunu harası tutulamaq lazımdır. Bax, bura qadın səliqəsi lazımdır. Bax, kişinin səliqəsi bundan ibarət. Bax, görsün, bu hər şey qarışacaq bir-birinə, görsün, arada bir salat yiyəndə qabıq çıxsa, narahat olmayın, o datlıdır. Qabığın özün... Mən bunu sonra yiyəyim. Qabığın özündə xeyri var. Deyirlər, kebabı kişilər daha datlı eləyirlər, o fikirlər lazımdır. Kebab, bilirsiniz, kebab ibtidai insanın yeməyidir. Mağaradan gələn yeməkdir. Biz o mağaradan bu tərəfə gələn o yeməyə heç bir dəyişikliyi verməmişik. Yəni əti elə oradan kəsib orada atıb gətirib elə masanın üstünə qoyuruq. Hətta ona sos da nə üçünsə fikirləşməmişik biz də. Siz əti bax istədiyiniz ölkəyə getsəz sizin önünüzə ət məmulatlarına olur da vardır ki, bu bənzər yeməklər filanlar, steaklər filanlar var. Gətirib qoyanda bir 5-6 cür sos qoyurlar ki, hə
Hər dəfə birini onu batıranda ətin dadı dəyişilir. O Ukraynanın o soyuq mətbəxi var ha. O bujaninası, okruğu, orada cürbəcür salaları var orada. Sonra ağzımda sulandı bizim cürbəcür kalbasalar var orada. Hələ heç nə gəlməyib masaya. Ancaq soyuq yeməklərdən danışıram mən sizə üçün. Orada ətin cür ət bir o soyuq ətdən bir 20 cür özlərinin dedikləri Grudzinka gəlir, nə bilim bekon gəlir. Bir hamısı Ukraynada evdə özü hazırlanmış. Ukrayn xanımlarının evdə hazırladığı məmulatlar gəlir, turşular gəlir, göbələkdən cürbəcür turşular var, xiyardan cürbəcür turşular var, kələmlə kökün qarışığından cürbəcür turşular var. Yanında da garilka. İçki də Ukrayna içkisi yaxşıdır. O mətbəx o qədər zəngindir ki, Ukrayna mətbəxi. Hələ isti yeməkləri keçməmişdir amma mən bu soyuq masadan danışıram. Buna görə də Ukrayna bugündən həm öz tarixini, həm öz tarixindəki olan qəhrəmanlığını, həm öz kulinariyasını, mətbəx ənənəsini hamısını qoruyur. O qəhrəman xalqdır. Slava Ukrayna, Geroyim Slava. Kəmran bəy, deyilmək kişilərin ürəyinə yol mədəsindən keçir. Hə, o elədir. Razısınızmı? Elədir, əlbəttə ki, evə gələndə xanımlara tövsiyəm olur. Əvvəla gülər üzünə qarşılamaq lazımdır. O dəqiqə yemək təklif eləmək lazımdır, o dəqiqə yemək təklif eləmək lazımdır. Gecikmiş olursa 10-15 dəqiqədən sonra hətta ünsiyyətdə, münasibətdə fəsad ola bilər. Yəni, kişi xeylağı ac olanda əsəb olur. İndi bilmirəm, bəlkə də başqa cürləri var və belə görmüşük biz həmişə. Ailəmizdə də, ata-babadan da belə görmüşük. Ona görə də bir evdən çıxanda mütləq gülər üzlə və yəni də o kulinariyanın belə yaxşı təqdimatı ilə yola salmalısan kişi xeylağını, qadınlara tövsiyəm budur ya. Bir də ki, işdən gələndə. Onun üçün də mən razıyam ondan ki, yəni o yol mətbəx mədədən keçir filan. Yəni ki, yaxşı dadlı yemək yedi, düzdür. Nə deyəcək olsa, qadına təşəkkür eləyəcək, deyəcək ki, çox sağ ol, əhval da düzələcək. Bundan sonra bilirsiniz, o sevgi də ona əhvala bağlıdır da. Əlbəttə ki, ac qarına sevmək də çətin olur, bilirsiniz. Onun üçün də yaxşı dadlı yemək bişirən qadınların evdə həmişə qiyməti, dəyəri yüksək olur. İndi qadınlar məndən razı olmayacaq, deyəcəklər, biz mətbəxdə ömrümüzü keçirməməliyik filan, o ambiyan, emansipasyon, o burası, burası. Amma mən belə şeylərin razı deyirəm. Qadın yaxşı yemək bişirməyə bacarmalıdır. Onun təkcə yəni əri tərəfindən, həyat yoldaşı tərəfindən yox, evladları tərəfindən də ona sevgi olacaq. Qonaqlar tərəfindən də, qonşular tərəfindən də. Hamı elə xanımı qiymətləndirəcək və deyəcəklər, yaxşı Bakıdır, əl qabiliyyəti var, əlinin duzu var. Kamran bəy, bəzi kişilər də var ki, yemək hazır olmayanda və yaxud gecikəndə yumruğu süfrənin üzərinə vururlar, qadınla köpüd rəftar edirlər. Buna necə baxırsınız? Bilirsiniz, belə şeylərə şablon cavab vermək çox çətindir. Pis baxıram. Həyatda hər şey olur. O yumruq bəzən masanın üstünə vurulmalıdır, inanın mən. Təkcə yeməyə görə yox. O yumruq olmalıdır. Elə bir əhvalın ola bilər ki, doğrudan da yumruğu da masanın üstünə, həm stolun üstünə vura bilərsən, əsəbləşə edə bilərsən. Bunlar hamısı kamera önündə söylənən şeylər deyil. Çox adam kameranın önünə çıxan kimi bu qəşəng danışmağı xoşlayır filan. Amma bu insan, bəzən adam özünü tanımır. Elə yerdə əsəbləşə bilərsən ki, elə yerdə təkcə masanın üzərində yox, görürsən ki, dava da sala bilərsən, yumruq da ata bilərsən. O, bu insan belədir də. Kişxeylağın da ümumiyyətlə ehtiyatlı olmaq lazımdır, mən sizə deyim. Yəni, bir insanın xəsiyyəti əgər xüsusiyyətsizdirsə, sən bilirsən ki, bu heç vaxt yumruq da vura bilməz masanın üzərinə, vurmayacaq da heç vaxt üzərinə. Hər şey belə yumuşaq yanaşacaq, ondan belə adam olar, belə adam olmaz ki. Adamın əhvalı dəyişkəndir. Ola bilər, bəzi məqamda o yumruq dəyə bilər masanın üzərinə. Bu yemək vaxtı-vaxtında olmalıdır. Xanımın kişiyə olan nəvazişi, hörməti həmən o mətbəxdən keçir. Ata-babamızın düşündüyü o ailə institutu var, o çox uğurludur. Hətta Sovet dönəmində 15 Respublikanın içində ən güclü ailə institutu Azərbaycanda idi. Ən güclü. Və Özbək də, Litvalı da, Latviyalı da Azərbaycanlılara həsəd aparırdılar. Çünki Azərbaycanlılar ailə canlıdırlar. Bax, yaxşı söz var ya bizdə, ailə canlı. Ailə canlı Azərbaycanlı. Bax, almanı soymaq biraz çətin olacaq. Mənə üçün, amma gəlin bunu əvvəl biz belə bölək. Aha, afşir verin. Soymağın deyim sizə ki, üst-üstə həyatımda sayası olsam, bəlkə də yadıma düşər və onları deyə bilərim neçə dəfə soymuşam. O da az soymuşam ki, yəni, deyim sizə. Əsasən, almanı mən soyuram, havaq, yanımda oturan bir xanıma,
Yəni hansı bir Alman soyub doğrayıb onun qabağına qoymaq üçün belə. Burada da həmişə belə soymuşam deyim sizə. Heç vaxt mənə deyib bilər ki, belə alma soyarlar. Deyiblər onu mənə heç vaxt. Və belə fikir verin, görsün nə gözəl də soyuldu. Belə. Sonra onu belə doğrayırsınız. Belə. Bəzi məqamda bu tullar, tumları belə boşaltmaq lazımdır. Belə. Bəli. Milli Qunariyyə Mərkəzinə sizi sədir qoysaydılar, qəbul edilməkdir? Heç vaxt qəbul edilmərəm. Əslində, mən biləm siz nəyə işarə edirsiniz. Mən əslində dostum, çox hörmət elədiyim Orxan Fikrətoğlu'ndan gözləməzdim onu. Çünki Tahir bəy ömrünü buna həsr eləyib, o Qunariyyə biləyib. Bilirsiniz, adam bilirsiniz, əsəbindən kitablarını yandırdı. Kitab yazan adam sonra kitablarını yandırırsa, elə hesab edin ki, o öz vücudunu özünü yandırdı. Kulinariyanın axı niyə rəhbərliyinə gedəsən? Bax, mənim üçün o sualdır. Nə üçün? Və indi görər alınar yoxsa alınmaz özü də desin belə cavab vermişdir. İndi axı ora eksperiment yeri deyil axı. Orada. Ona görə də hər adam öz işi ilə məşğul olmalıdır. Kulinariya təbii ki getmər amma axı. Bilmədiyim şey niyə gedim ki? Həm də gülməli olar da. Sənə bunu qopardı və sizin üzümü bir yeyərlər. Sizi salata qatıb qatım da bu biraz. Necədir? Yaxşıdır, bəs eləyir. Əlaqəsiz qaşığa batırırsınız, nə gəldi ora, özəldə olacaq. Siz də yiyəcəksiniz axırda, ona görə. Bax, onu mən risk eləməyəcəm, yəni sizə əvvəl müraciət eləyəcəm. Müraciət eləyəcəm, siz dadına baxasınız, mənim düzəltdiyim bu meyvə salatının. Ondan sonra, amma yaxşı da banandır, almadır, üzümdür, hamısı kalori verən belə meyvələrdir. Hamısı da dadlıdır, yəni bir-birinə də uyğun meyvələrdir bunlar. Yəni bunun duzu da, istiotu da yerindədir. Ola bilər estetik o qədər da gözəl deyil, ona ancaq xanım artıq əli lazımdır. Amma hamısı tərtəmizdir. Gördüyünüz kimi bananlar, almalar, üzümlərin dənələri belə qarışdırırlar. Bura azacıq bugün bizim meyvələrin içində kivi yoxdur. Azacıq kivi də gedərdi ki, bir şirinlə turşun orada belə sintezi yaransın. Çünki üzümlə və banandan çox yaxşı olardı o burada kivinin olması. Məsləhət görürəm ki, belə bir salat düzəldəndə mütləq biraz kivi də qatın ona. İndi biz keçə bilərik masaya, adına baxa bilərsiniz. İndi evdə baxıb deyəcək ki, sən demək bu bacarırsanmış da əməli başlı yeməyi düzəltməyi, salat düzəltməyi. Niyə bu vaxta kimi eləməmişsən? Gəlin, mən bu salatdan sizə azacıq. Belə. Belə. İndi üzümləri çəngəllə tutmaq var, onu da nəsə bir artıq. Hə, gördün mən sizə deyim, ən çətin məqam odur orada. Deyidir, bitər bir cür. Tatlıdır, əlbəttə tatlıdır. Çox sağ olun, əllərinizə sağ olun. Çox sağ olun, siz deyin. Teşəkkür edin. Yeyərik, biz də yavaş-yavaş yeyərik.